Salam əziz tamaşaçılarımız. Qala Yunusun efirində 25-ci saat verilişidir. Sizinlə studiyada mən Mirzə Hüseynovdur. Ötən həftənin ən maraqlı və ən gündəm mövzularına toxunacağıq əziz tamaşaçılarımız. Ötən həftə hansı hadisələrə yadda qaldı? İlk xəbərimizdən başlayaq. Ötən həftə sər-əsər olaraq ardıcıl şəkildə Türkiyədə hərbiçilərin həbsinə start verildi və hər birinin FETÖ terror təşkilatı ilə əlaqələrinin olması iddiası irəli sürülürdü. Ən böyük həbs sayı isə ötən gün yadda qaldı. Fevralın 21-də Türkiyədə 295 hərbiçi saxlanıldı. FETÖ terror təşkilatı ilə sıx əlaqədə olduğu güman edilən hərbiçilər dərhal müvafiq orqanlara aparıldı və sorğu-suala başladıldı. Bəs Türkiyədə bu sərasər həbslərin sonu hara gedir və bu çox böyük maraq doğurur və Türk ordusu Afrin zəfərindən sonra yenidən özünə gəlmişdi. Bilirsiniz ki, ondan əvvəl darbə hərəkatı, belə deyək, hərbi çevrilişə cəhddən sonra müəyyən qədər Türk ordusu ilə xalq arasında müəyyən boşluqlar, soyuqlaşma yaranmışdı. Lakin Afrin zəfərindən sonra Türk ordusu yenə öz sözünü dedi, öz möhrünü vurdu və nəhayətdə bütün bunların fonunda, bütün bunların ardınca hələ İdlib məsələsi ortada gündəm olduğu halda yenidən hərbiçilərin həbsinə start verilməsi hələ də ölkə daxilində, xüsusilə ordu içində PKK terror təşkilatının mənafeyinə çalışan şəxslərin olmasından xəbər verir. Ötən gün Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Türkiyə ilə Azərbaycan arasında baş tutacaq hərbi tibbi təhsil haqqında protokol imzaladı. Bu çox böyük əhəmiyyət daşıyır iki ölkə arasında. Onu da bildirək ki, Türkiyə ilə Azərbaycan arasında hərbi strateji əlaqələr çox yüksək səviyyədədir və qeyd edək ki, son illər xüsusilə 2007-ci ildən nəzər yetirsək, görərik ki, 2007-ci ildən bu yana Azərbaycanla Türkiyə arasındakı hərbi əməkdaşlığın səviyyəsi gündən günə artır və milyardlardan gedir burada söhbət. Azərbaycanla Türkiyə birgə çoxlüləli reaktiv yayılma atəşi kompleksləri istehsal edir. Əl silahları, tapançalar, döyüş pulemyotları, avtomatlar, eyni zamanda daha iri çaplarına nəzər yetirsək, görərik ki, məsələn, 107 mm-lik reaktiv yayılma atəşi qurğusu olan Lancer, eyni zamanda 122 mm-lik TR-122 adı ilə tanıdığımız Sakarya reaktiv yayılım atəşi kompleksləri həqiqətən də çox böyük effektə malikdir və keçirilən təlimlərdə həm Türkiyədə, həm Azərbaycanda keçirilən təlimlərdə xüsusilə qeyd edək ki, Afrin əməliyyatı çərçivəsində Türkiyə TR-122 Sakarya reaktiv yayılım atəşi komplekslərindən də istifadə eləmişdir və kifayət qədər effektiv komplekslərdir və bunun ardını kifayət qədər gətirmək olar bütün hərbi sərgilərdə, istəyir IDEX sərgilərində, Azərbaycanın özündə təşkil olunan ADEX hərbi sərgilərində Türkiyə ilə Azərbaycanın birgə hərbi məhsulları, eyni zamanda Azərbaycanla Türkiyə arasında hərbi məhsulların və texnikaların alışı-satışı istiqamətində çox böyük uğurlar əldə olundu. Eyni zamanda birgə istehsalımız olan və sırf milli sənayemizin istehsalı olan hərbi məhsullar da dünya arenalarında, silah arenalarında böyük maraqla qarşılanır. Ötən həftə İran aktivliyi göstərdi, bəli, amma dənizdə. Hind okeanında və digər körfəz ərazilərdə hərbi dəniz donanması böyük hərbi təlimlərə başladı. Geniş miqyaslı hərbi təlimlərə başladı İranda və İranın deməli, kontradmiralı hərbi dəniz qüvvələrinin komandanının açıqlamasında bildirildi ki, diqqətlə fikir verin stata, İran ilk dəfə olaraq heç vaxt istifadə etmədiyi silah komplekslərini sınaqdan keçiriləcək suda, eyni zamanda ilk dəfə olaraq sualtı qayıqdan döyüş atışı həyata keçiriləcək. Bu birbaşa xüsusilə İranın dalbadal ard-arda insident yaşadığı İsrailə ünvanlanmış bir mesaj idi ki və bu mesajı da öz ünvanına yetirə bildi İran və nəticədə hərbi dəniz donanması kifayət qədər geniş miqyaslı hərbi təlimlərə başladı. Hərbi təlimlərdə də ard-arda yeni komplekslərdən, eyni zamanda sualtı qayıqlardan istifadə elədi. İlk dəfə istifadə elədi silah sistemlərinin sınağını keçirdi İran hərbi dəniz donanması. Və İranla yaşanan insident hələ də davam etməkdədir və növbəti xəbərimiz də olacaq bu barədə. Sükan arxasında yatan pilot. Bəli, Çində belə bir hal yaşanıb. Çin Airlines aviaşirkətinin pilotu, deməli, sərnişin təyyarəsini idarə edərkən sükan arxasında yatıb. Sanki, yəni bu avtomobil deyil, bu hər hansı belə bir kater deyil, gəmi deyil, bu təyyarədir. Yəni sərnişin təyyarəsində bir pilot arxayın bir şəkildə mürgülüyüb yatır.
Və bu videolar sosial şəbəkələrdə yayılandan sonra, fotolar, pilotun videoları yayılandan sonra böyük ehtimal həmin videonu ya stüardessalardan biri çəkib, ya da şturman, köməkçi şturman çəkib pilotun yatmasını. Və böyük bir rezonans doğurdu ölkədə və Çin aviaşirkətlərinin avialaynerləri idarə edən pilotlarının təhlükəsizlik qaydalarına riayət etmədiyi barədə məlumatlar yayıldı. Ən maraqlı məsələ isə odur ki, Çində bütün bunların fonunda bu video yalnız və yalnız deməli, pilotların çox işlənməsinə dair keçirilən etiraz aksiyalarından sonra yayıldı ki, etiraz aksiyaları keçirilirdi istər paytaxt Pekində, istər Pekində, istər Şanxayda, istər digər ərazilərində, Çinin digər vilayətlərində belə etiraz aksiyaları keçirildi ki, bəs pilotlar kifayət qədər çox işləyir. Yəni, iş saati həddindən artıq çoxdur. Daha çox gərgin qrafikdə çalışdıqlarına görə onlar istirahat edə bilmirlər. Ötən həftənin ən böyük insident doğuran və gündəm olan hadisələrindən biri İranın Amerika Birləşmiş Ştatlarına məxsus son model MQ-170 tipli kəşfiyyat pilotsuz döyüş təyyarəsini ələ keçirməsi oldu. Bunu necə bacardı İran? Çox sadə. Rusiyanın İrana verdiyi elektron mübarizə sistemi ilə, Avtobaza adlı mübarizə sistemi ilə İran Suriya üzərində uçan öz bazalarının ABŞ-ın öz bazalarının 11 kilometrdən deməli şərqdə uçuş həyata keçirən bu pilotsuz kəşfiyyat döyüş təyyarəsini elektron şəkildə İran qüvvələri ələ keçirdi. Həmin təyyarəni məcburi şəkildə səhralıq ərazidə yerə endirdi. Yerə endirəndən sonra Amerika Birləşmiş Ştatlarının hərbi hava qüvvələri komandanlığı dərhal qərar qəbul elədilər ki, eyni zamanda Mərkəzi Kəşfiyyat Komitəsi dərhal qərar qəbul elədilər ki, həmin təyyarə yerdə də olsa məcburən özünü məhv etmə sistemini həyata keçirdilər və eyni adlı pilotsuz kəşfiyyat təyyarəsi havaya qalxdı. Yerə endirilmiş artıq ABŞ qüvvələri çünki bilmirdilər ki, həmin pilotsuzu İran qüvvələri idarə edir, yoxsa Amerika Birləşmiş Ştatlarının qüvvələri idarə edir. Məcburən həmin adlı, eyni adlı pilotsuz kəşfiyyat təyyarəsi ilə, döyüş təyyarəsi ilə həmin yerə endirilmiş, məcburi enişlə yerə endirilmiş təyyarəni məhv etdilər. İran qüvvələri isə öz açıqlamasında bildirdi ki, biz elektron şəkildə həmin təyyarəni ələ keçirmişik, həmin video materiallar doğrudur, yanlış deyil, təyyarənin yerə enmə video kadrları yayılmışdı, partlaması, vurulması kadrları yayılmışdı və bundan başqa o bildirirdi ki, 2014-cü ildə ələ keçirilən digər tipli pilotsuz kəşfiyyat təyyarəsi ilə eyni qaydada ələ keçirilmiş digər ABŞ-ın pilotsuz kəşfiyyat təyyarəsinin sayəsində İran öz pilotsuz kəşfiyyat təyyarələrini istehsal elədi. Həmin pilotsuz təyyarənin bazası əsasında onun mühərrikinin sirləri öyrənildi və s. Və açıqlamasında İran Aerokosmik Qüvvələrinin komandanlığı bildirmişdi ki, İran bunun sayəsində 35 il irəliyib. Bəli. Və bu insidentin ardından belə bir qısa bir haşiyə çıxaq ki, bu RAP sistemidir. Yalnız dünyada Rusiyaya məxsusdur. Dünyada bu sistemin analoqı yoxdur və Rusiya bu sistemləri heç kimə satmır. Sadəcə olaraq İranın istifadə elədiyi Rusiyadan aldığı bu avtobaza sistemi həmin RAP sisteminin əsasında qurulmuş, ondan dəfələrlə geridə qalmış və onun ilkin versiyası hesab olunan sistemlər radioelektron mübarizə sistemidir. Fevralın 21-də Türkiyə-Ermənistanla sərhəddə Qars vilayətində geniş miqyaslı hərbi təlimlərə başladı. Qış 2019 adlı təlimlərdə 15 ölkənin hərbiçiləri şəxsi heyətə, eyni zamanda hərbi texnikası iştirak edirdi. NATO qüvvələrinin də hərbi texnikaları, eyni zamanda şəxsi heyəti qruplar şəklində orada iştirak edirdilər. Və Türkiyənin keçirdiyi bu hərbi təlimlər Ermənistan tərəfində xof yaratdığından Ermənistan sərhəd xidməti, sərhəd qoşunlarının şəxsi heyətinə gücləndirilmiş iş rejimini tətbiq elədi. Gücləndirilmə aparıldı. Şəxsi heyətin postları da eyni zamanda sərhəd zolağının şəffaf hissəsində əlavə şəxsi heyət yerləşdirildi və əlavə qurğular yerləşdirildi və bir növ belə deyək, Ermənistan rəhbərliyi düşündü ki, Türkiyə orada hər hansı bir təxribat törədə bilər. Amma çox şükür ki, həmin təlimlər heç bir təxribatsız, heç bir insidentsiz başa çatdı və Qış 2019 adlı hərbi təlimi Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan onlayn şəkildə izləyirdi, deməli, video görüntü ilə onlayn şəkildə video körpü vasitəsilə hərbi təlimləri izləyirdi. Eyni zamanda Türkiyənin baş qərargah rəisi oradaydı, Rüsakar da oradaydı və birgə bu hərbi təlimləri izləyirdilər.
Ötən həftə ən maraqlı xəbərlərdən biri isə Çinli alpinistin 70 yaşlı ayağı protez olan, yəni öz ayaqlarını amputasiya nəticəsində itirən bir şəxsin, 70 yaşlı bir şəxsin 4-cü cəhddə Everest zirvəsinə dırmaşması oldu. Və o nəhayətdə bunu bacardı və 70 yaşında dünyanın ən yaşlı insanı kimi tarixə düşdü ki, Everest zirvəsini protez ayaqları ilə fəth elədi, 8848 metr hündürlüyü fəth elədi. Bundan əvvəl, deməli, həmin alpinistin adını açıqlamaq istəyirəm əziz tamaşaçılarımız, Siya Boyu adlı bu şəxs, özü alpinistdir, 4 dəfə cəhdi olub, deməli, Everest zirvəsini fəth eləməyə, hər dəfə müəyyən problemlər yaranıb, növbəti sonuncu problemlərindən biri isə növbəti bir cəhddə öz yataq kisəsini öz yoldaşına verməsi idi. Özü yataq kisəsiz qalmışdı və həmən onun qrup yoldaşı da həmən yataq kisəsini itirmişdi. Onlar don vurmaya məruz qalmışdılar. Onun ayaqları amputasiya olunmuşdu. Bundan da əvvəl bir dəfə o, 1996-cı ildə belə bir cəhd eləyib Everest-i fəth eləməyə, zirvəyə 90 metr qalmış güclü külək başlayıb və fırtına nəticəsində o artıq anlayıb ki, o zirvəni fəth edə bilməyəcək, etsə də geri qayıda bilməyəcək. Məcburən həmin missiyanı başa çatdırmışdı və sonunda illər sonra belə deyək, həmin alpinist Siya Boyu Everestdən öz acığını çıxdı. İtirdiyi ayaqlarının acığını çıxdı. Belə bir əzmkarlıq həqiqətən möhtəşəmdir və bu möhtəşəmliyi də diqqətsiz qalmadı. Deməli, Lawrence World Sports Awards laureatına layiq görüldü həmin o alpinist. İranın Traktor Sayzi futbol komandasının azarkeşləri qan edir. Sözün əsr mənasında istəyir tamaşaçılarınız. Deməli, Maracana stadionunun tutumu qədər insanı stadiona toplaya bilən yeganə komandadır. Mən deyərdim ki, nəinki Asiyada, eyni zamanda Avropada. Sanki Çempionlar Liqasının final maçı keçirilir. Bəli, Traktor Sayzi ötən həftə keçirilən milli, belə deyək, hər hansı bir çempionatın digər üzvlərindən fərqli olaraq milli çempionatda qarşılaşdığı komanda ilə görüşdə 1-0 hesablı qələbəsi ilə yadda qaldı və bu qələbəni Təbrizin təmsilçisi Traktor Sayzinin azarkeşləri çox böyük möhtəşəmliyi ilə, çox böyük belə deyək, ajotajla qarşıladılar. Eyni zamanda Traktor Sayzi milliyyətçiliyi ilə yadda qalır həmin azarkeşlər. Azarkeşlərin arasında türklər də var və bilirsiniz ki, İranda türk dilində tədris qadağandı, İranda Azərbaycan dilində tədris qadağandı, İranda Azərbaycan dilində danışma qadağandı. Və bu hüquqlarını tələb edən İranda Azərbaycanda təhsil almaq mümkün deyil. Eyni zamanda onu da qeyd edək və azarkeşlər müxtəlif şüarlar səsləndiriblər. Ən çox diqqət cəlb edən şüarlardan biri isə böyük bir belə deyək, slogan şəklində onlar yazmışlar ki, öz haqqını tələb etmək ayıb deyil, həqiqətdir. Yəni, insan, hər bir millət öz haqqını tələb eləməlidir. Və onlar da bu tələblərlə çıxış elədilər ki, azərbaycanlılara İranda təhsil hüququ verilsin, qadınların stadionuna girişinə icazə verilsin. Bilirsiniz ki, İranda qadınları futbol meydançalarına, stadionlara ümumiyyətlə azarkeş kimi buraxmırlar və s. tələbləri irəli sürürlər və daim türkçülüyə aid şüarlar səsləndirirlər. Həqiqətən möhtəşəm bir belə deyək, görüntülər var idi Traktor Sayzinin həmən maçından və Traktor Sayzinin 100 mindən artıq azarkeş toplaması meydana FIFA-nı belə lərzəyə gətirib, dəhşətə gətirib və bütün dünyanın idman portalları, sport portalları Traktor Sayzi komandasından danışdı ötən həftə əziz tamaşaçılarımız. Metroda, demək olar ki, ötən həftə metrodan istifadə edənlər metroya hər dəfə düşərkən və yaxud qalxarkən demək olar ki, yaxınları və qohumları ilə halallaşmalı olurlar. Çünki sözün əsr mənasında metroda elə bir sıxlıq, elə bir basabas var idi ki, metrodan istifadə edən bir vətəndaş kimi bildirmək istəyirəm ki, həqiqətən, yəni bir istiqamətdə hərəkət edən platformaya yaxınlaşdınsa, təqribən 4-5 qatar yola salmalısan ki, növbəti qatarda yenə sıxılmış və əzilmiş bir meyvə tərəvəz kimi gəlib növbəti stansiyada düşə biləsən. Bəs bunun səbəbi nədir? Səbəb kimi Qapalı Səhmdar Cəmiyyətindən açıqlamada, rəsmi açıqlamada bildirirdilər ki, deməli, ikinci semestr imtahanları başlayıb universitetlərdə bununla bağlı tələbələrin sayı çoxalıb, dərsə gedənlərin sayı çoxalıb və s. Ötən həftə də yenidən açıqladılar ki, yeni vaqon, daha doğrusu bu həftə açıqladılar ki, yeni vaqonlar gətiriləcək metropoliten üçün, deməli, istismarını başa vurmuş vaqonların əvəzinə hissə-hissə yeni vaqonlar gətiriləcək və bunun nəticəsində də
həm sərnişinlərin rahatçılığı, eyni zamanda interval məsələsində toxunub Qapalı Səhmdar Cəmiyyətinin sözcüsü bildirib ki, intervalı biz 2 dəqiqəyə qədər indirmişik və 2 dəqiqədən o yana daha az müddətə indirə bilmərik. Çünki qatarlar intervalını uyğun şəkildə distansiyanı saxlayır və hərəkət edirlər. Ona görə də 2 dəqiqədən aşağı interval ola bilməz. Və ötən həftəki o sıxlıq nəticəsində metroda bir nəfər, səhv eləmirəmsə, 53 yaşlı bir kişi dünyasını dəyişmişdi ürək tutmasından. Növbəti bir halı isə bir gənc qızın platformaya daha çox yaxınlaşması nəticəsində, qırmızı xətti, belə deyək, qoruyucu xətti keçməsi nəticəsində nəticə etibarilə onun telefonu, deməli, mobil telefonu əlindən düşüb, qatar gələrkən əlindən reyslərin üstünə düşmüşdü. Xoşbəxtlikdən dərhal əraziyə yaxınlaşan, platformaya yaxınlaşan metropoliten işçiləri, eyni zamanda metropolitenin mühafizə orqanları, polislər hər hansı bir bədbəxt hadisənin baş verməsinin qarşısını almışlar. Ötən həftə yanğının və dəm qazının təbii ki, həmişəki kimi can almaları ilə yadda qaldı. Bəli, biz bu mövzuda həftə icmalında toxunmurduq, çünki artıq adi bir hal alıb, çox təəssüf ki, ölkədə hər qış mövsümündə dəm qazı demək olar ki, Azərbaycandan 100-200 nəfər ailəni göz yaşlı qoyur. Yağın baş verir, dəm qazından boğulanlar olur. Yenə yağın baş verir, yenə dəm qazından boğulanlar olur. Və ötən həftə də nə təəssüf ki, deməli, yağın zamanı bir yaşlı qadın nəvəsi ilə bir yerdə, 11 yaşlı oğlan uşağı ilə nəvəsi ilə bir yerdə həyatını itirdi. Evdə növbəti hal isə deməli oldu, dəm qazından bir ailənin 4 üzvü yanıq xəsarətlər aldı, yanğın nəticəsində dəm qazı da eyni zamanda və ailənin bir yaşlı qızı, övladı bütün həkimlərin səylərinə baxmayaraq dünyasını dəyişdi. Belə ki, həkimlər bildirir ki, onun tənəffüs yolları yanmışdı. Çox təəssüf, Allah rəhmət eləsin. Belə, əziz tamaşaçılarımız, siz həftəlik icmala baxırdınız, 25-ci saat verilişini izləyirdiniz Qalan Yusun efirində. Həmişə bizimlə qalın, gələn həftə eyni vaxtda, eyni yerdə. Görüşənə qədər sizinlə studiyada mən Mirzə Hüseynov idi. Salamat qalın.